Pifagor. İlkin Yunan fəlsəfəsində mühüm cərəyanlardan biri əsası Pifagor tərəfindən qoyulan Pifagorçuluq idi. Onun nümayəndələri bizim ərdan əvvəl təqribən 540-cı ildən başlayaraq Cənubi İtaliyanın Yunan koloniyalarında yaşayırdılar. Müəyyən mənada demək olar ki, Pifagorçular substansiya, təbiətin fundamental başlanğıcı və dəyişiklik barədə məsələlərlə məşğul olurdular. Amma onların təklif etdiyi cavablar Milliətlilər barışdırıcı filosoflar və demokrit tərəfindən verilən cavablardan fərqlənirdi. Pifagorçular maddə elementlərindən deyil, strukturlardan, formalardan, riyazi münasibətlərdən çıxış edirdilər. Pifagorçular belə güman edirdilər ki, təbiət riyaziyyatın köməyi ilə kəşf oluna bilər. Bu, onların nöqteyi-nəzərincə, aşağıdakı faktlarla təsdiq olunur. Harmoniya haqqında təlim riyaziyyatla musiqi kimi qeyri-maddi fenomenlər arasındakı əlaqəni üzə çıxarır. Düzbucaqlı üçbucağın S2 = a2 + b2 şəklində olan Pifaqor teoremi göstərir ki, riyaziyyat həmçinin maddi predmetlərə tətbiq oluna bilər. Göy cisimlərinin dairəvi hərəkəti də nümayiş etdirir ki, bu cisimlər də həmçinin riyaziyyata tabedirlər. Pifaqorçular belə hesab edirdilər ki, riyazi strukturlar və münasibətlər bütün şeylərin əsasında oturur. Yəni substansiyadırlar. Riyaziatımın belə bir qaydada anlaşılmasının xeyrinə onlar digər arqumentlər də irəli sürmüşlər. Belə ki, şeylər yox olurlar, riyazi anlayışlar isə sabittir. Deməli riyaziat öz mahiyyətinə görə dəyişməzdir. Riyazi bilik dəqiq müəyyənləşmiş bilikdir. Onun obyektləri dəyişməzdirlər. Bundan da daha çox değilsə riyazi bilik həm də ona görə müəyyəndir ki, onun teoremləri məntiqi olaraq sübut olunur. Ümumiyyətlə pifaqorçular güman edirdilər ki, onlar kainatın bütün sirlərinin açarını riyaziyyatda tapmışlar. Bunun təsiri ilə də riyaziyyat onlar üçün mistik bir xarakter kəsb etmişdi. Elə buna görə də pifaqorçularda dini mistisizm riyazi tədqiq ilə yanaşı inkişaf edirdi. Pifaqor teoremi c kvadratı bərabərdir a kvadratı plus b kvadratı. Yəni düzbucaqlı üçbucaqda katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. Pifaqorçular da Elaparmenit kimi dünyaya dualistik nöqteyi nəzərdən yanaşmadan imtina etmişdilər. Onlar belə hesab edirdilər ki, dünya yalnız bir başlanğıcə malikdir. Pifagorçuların təlimi Platonu heyran etmişdi və sonradan intibah dövründə isə eksperimental təbiət şünaslığının təşəkkülündə görkəmli rol oynamışdır. Pifagorçular siyasi cəhətdən dəqiq iyerarxik quruluşlu cəmiyyətin tərəfdarı idilər. Bununla bağlı olaraq belə bir ümumi qeyd də irəli sürək. Mənimsənilməsi gərgin, uzunmüddətli təhsili və xüsusi intellektual və əxlaqi keyfiyyətləri tələb edən filosoflar çox vaxt ideya edirlər ki, Cəmiyyət iyerarxik olaraq nizama salınmalıdır. Küsüsi olaraq qeyd olunur ki, cəmiyyətin bilikli üzvləri daha böyük diqqətə və imtiyazlara malik olmalı və cəmiyyəti onlar idarə etməlidirlər. Lakin epistemologiya və siyasi nəzəriyyələr arasındakı bu əlaqə hansı nəzəriyyənin həqiqət olması barədə heç bir məlumat vermir. Pifaqorçuların təlimində cəmiyyətə iyerarxik nöqteyi nəzərlə ruhun xilası, yəni salvatyon Para də təlim arasında da həmçinin bir əlaqə də mövcud idi ki, bu da asketik həyat tərzini, fəlsəfi və riyazi biliklərin mənimsənilməsi nəzərdə tuturdu.